xəbər verdiyimiz kimi İsmayıl rayonunun Müdrisə kəndində 20 yaşlı gənc dəm qazından zəhərlənərək ölüb. Kənd sakini 2002-ci il təvəllüdlü Hüseynov Süleyman Faiqoğlu yaşadığı evin hamamında çimərkən kustar üsulla quraşdırılan su qızdırıcısının buraxdığı dəm qazı səbəbindən zəhərlənib. Valideynləri onu xəstəxanaya çatdırsa da artıq gec olub. İki gün öncə hərbi xidmətini başa vuraraq evə qayıdan Süleyman Hüseynovun yanvarın 24-də 20 yaşı tamam olacaqmış. Allah rəhmət eləsin.